Deyir ki, 8 ildir evladım olmurdu. Düzdür, hər bir şeyə sarıldım, tibbi cəhətdən getmək borcumuzdur bizim. Səbəblər sarılmalı. 8 ildir evladım olmurdu. Bir gün yol gedərkən, bax Allahın necə insana yardım edir. Birdən ağlıma gəldi ki, salavatı artırım. Birdən salavatı artırım. Yəni, bunu müvəffəq edən kimdir? Uca Allah Teala. Deyir ki, evə də gəldim, yoldaşıma dedim ki, bax qəlbimə düşüb, o dediyi kimi, salavatı artıraq. Həmd olsun deyir. Salavatı dilimizdən düşürmədi. Allah Teala bizə deyir, evlad verdi deyir. Evlad bəxş elədi deyir. Baxın, bir nəfər özü deyir ki, xəstələnmişdim. Xərçəng xəstəliyinə tutulmuşdum. Səbəblərə sarıldım, əlbəttə ki, borcumuz səbəblərə sarılmaq. Amma deyirlər ki, çox çətin bir vəziyyətdəsən, yəni durum gec anlayıblar. Deyir, Allahın müvəffəqiyyəti. Yuxuda yatdım, sanki mənə yuxuda deyildi ki, niyə salavat etmirsən? Dilimdən düşürmədim salavat. 1 ay, 2 ay, 3 ay dilimdən düşürmədim. Sonra yoxlanmağa getdim. Dedilər ki, səndə əsər əlaməti qalmayıb. Niyə? Səbəb nədir? Nədir Peyğəmbərimiz Ubey bin Kəbə? Dedi ki, tukfə həmmuk. Həm nə deməkdir? Dərdin, qayğın, sıxıntın aradan qalxar deyir. Və günahların bağışlanar. Hər insanın bir sıxıntısı var. Xəstəlik ola bilər, ruzi ola bilər, bərəkət ola bilər.